reisidir. Evet. 66 yıldan söhbetçidir. Mən deyir ki, mən nə tərək? Mən hara, Leylin haqqında poema hara. Gülistandan sonra Leylin poeması çıxsın. Dedi, Leylin poemasını yazanlar var da, mənə ehtiyac yoxdur. Mən də o vaxt Partiya Tarixi İnstitutunda Leylin əsərlərini mən oxumuşdum, qeydlərim vardı Leylin haqqında. Dəftəri verdim Bəxtiyar Vahabzadiyə, oradan istat ki, harada rüşvət xorluq var, orada sovet hökumət olunmaz. Bir milləti, başqa milləti əzən, istismar edən bir millətin özü də azad ola bilməz. Və yaxud da Leylin yazır ki, Ukrayna velika dirjavni şavinisti, Rus velika dirjavni şavinistindən qorxulu adamdır. Məsələn, onun tətbiqlə ki, Azərbaycandakı Rus pərəs var, ha. O əs o Rus pərəsdən də qorxuludur, xətəkardır. Çünki familiyası Azərbaycanlıdır. Bilirsən, belə şeylər vardı. Yəni, Bəxtiyar da poema ayrı-ayrı parçalarını yazdı. Neyse, soğuşdu. Bəxtiyar o səhvçidən keçdi ayrı yola. İndi Əlcəzairdən yazdı, Cənub Azərbaycandan yazdı, Vietnamdan yazdı, poemalar yazdı. Bildir nə deyir? Adını qoydu ora ki, məsələn, Əlcəzair. Əlcəzair haqqında nə qədər sizə döşədə. Amma oradakı vəziyyətlə buradakı vəziyyət deyil də. Qızım, sənə deyirəm, gəlinim sən eşit. Yəni, bu vəziyyət, bu belədir, bəxtdir.